Fələstin, Fələstin deyirsiniz. Azərbaycan deyib yoruldunuz mu? Nə zaman birlik, həmrəylik nümayiş etdirdiniz Azərbaycana ki, indi deyirsiniz ki, Fələstin din qardaşımız. Müsəlman müsəlmana dəstək olmalıdır. Fələstin, Tərtərdə dəstək olmadın bizə. Gəncədə də dəstək olmadın. Bərdədə də dəstək olmadın. Bir ailənin 5 üzvünü atdığı raketlə qətlə yetirdi ermənilər. Onda da dəstək olmadın. Əl-Əqsanı hər birimiz dilimizin əzbəri bilirik. Bəs siz necə? Qarabağda, məscidlərdə, donuz saxlanılanda, məscidlərdən əyaq yolu kimi istifadə olunanda niyə biz müsəlman qardaşlarınıza dəstək olmadıq? Sivillərin qırılmasına, bir uşağın belə burnunun qanamasına, əlinin kəsilməsinə yox deyirik. İstər Fələstində öldürüldü günahsızlar, istər İsraildə öldürüldü günahsızlar deyəcəm. Baxmayaraq ki, Fələstinli bir aparıcı belə bir çıxışı etməmişdi. Və ya da ki, bizim günahsız körpələr haqqında kədərə boğulub da xəbər aparmamışdı. O baxımdan əsas insan olmaqdır. Müsəlman ol, xristiyan ol. Hər nə olursan ol, insan ol. Əsas məsələ budur.